Məlum olduğu kimi, Azərbaycan mədəniyyəti bütün çalarları ilə dünyanın diqqətini cəlb etməkdədir. Amma bir təəssüf doğuran hal var ki, bu da ölkəmizdə olan nəqliyyat mədəniyyətidir. Deyirlər ki, mədəniyyət yoldan başlanır. Bəs bizdə necə? Doğrudan mı mədəniyyət yoldan başlanır? Regionlarda marşrutların vəziyyəti, problemləri, sərnişinlər, dayanacaqlar vs. bazar günü saat 10:00-da Ayşənin təqdimatında başlanğıc piyosun müzakirəsinə çıxarılacaq.